dərsimizdə maliyyə hesabatları və maliyyə informasiyasının istifadəçiləri haqqında məlumat verəcəm. İlk öncə, gəlin baxaq görə ilin sonunda müəssisələr hansı maliyyə hesabatlarını hazırlayırlar. İlk öncə, Statement of Profit Loss, yəni mənfəət zərər haqqında hesabat. Balance Sheet, şirkətin balans hesabatı. Statement of Cash Flow, pul axını haqqında hesabat. Statement of Changes in Equity, kapitalda dəyişiklik haqqında hesabat. Və Notes, əlavə qeydlər. Əslində, bu tip maliyyə hesabatlarının hazırlanmasında məqsəd, şirkətin fəaliyyətində marağı olan şəxsləri və yaxud da müəssisələri maliyyə informasiyası ilə təmin etməkdir. Gəlin, baxaq görək, şirkətin fəaliyyətində birbaşa marağı olan bu şəxslər və yaxud da müəssisələr hansılardır? Əvvəlcə siyahıya baxaq. Managers, şirkətin menedjerləri. Shareholders, şirkətin təsisçiləri. Trade contacts, əsasən burada customer və supplier münasibətlərindən danışacaq. Employees, şirkətin işçiləri. Government, dövlət və dövlət orqanları. Financial analyst, maliyyə analitikləri və yaxud da buna biz maliyyə müşavirləri də deyə bilərik. The taxation authority, deyək ki, dövlət vergi xidməti. Providers of finance, şirkəti maliyyə resursları ilə təmin edən banklar və yaxud da bank olmayan kredit təşkilatları və s. And the public və ictimaiyyət, hansı ki şirkətlə birbaşa əlaqəsi yoxdur, amma müəyyən şirkətin maliyyə hesabatlarına baxıb müəyyən nəticələri əldə eləyə bilən insanlar. İndi bir-bir hər bir marağı olan şəxsin və yaxud da müəssisənin və yaxud dövlət qurumunun hansı maraqları olmasını aydınlaşdıraq. Əvvəlcə managers, deyək ki şirkətin rəhbərliyi. Şirkətin rəhbərliyinin şirkətin ilin sonunda hazırlanmış, bax bu maliyyə hesabatlarına baxmaqda nə kimi məqsədi ola bilər? İlk öncə, məsələn, deyək ki, menecer 2020-ci ilin maliyyə hesabatlarına baxarkən, ondan əvvəlki 2019-2018-ci ilin maliyyə hesabatlarına da baxır və özündə bir qərar qəbul edir ki, şirkət hal-hazırda hansı mövqeydədir? Yəni, deyək ki, profit cəhətdən və yaxud da balans hesabat cəhətdən şirkətdə hansı artımlar olub? Şirkətin hal-hazırda gəlirlilik qabiliyyəti hansı yerdədir? Və yaxud da 2020-ci ilin maliyyə hesabatına baxarkən, şirkətin 3 ili, 5 ili haqqında əvvəlcədən bir estimate ilə bir proqnoz vermək kimi anlayışlar özündə qəbul edə bilər. Şirkətin shareholderləri, yəni təsisçiləri. Bəs təsisçilərin marağı nədir? Təsisçilər əvvəlcə kimlərdir? Onlar şirkətə ilkin kapital qoyurlar və bundan sonra müəssisə başlayır ilkin fəaliyyətə. Müəssisə fəaliyyətə başlayanda təbii ki, shareholderlərin orada marağı var. Marağı nədir? Onlar mütəmadi olaraq dividend əldə edirlər. Bu dividendi necə əldə edirlər? Deyək ki, şirkət mənfəətə çıxır, profit qazanır və profitdən direktor qərar verir ki, məsəl üçün, shareholderləri, təsisçiləri bu qədər dividend ödənməlidir və onlar oradan öz belə deyək, gəlirlərin dividend formasında alırlar. Amma ilin sonunda shareholderlər əlbəttə ki, maliyyə hesabatlarına baxırlar. Bəs onlar maliyyə hesabatlarına baxarkən burada nə tipli maraqları ola bilər? İlk öncə, shareholderlər bilmək istəyirlər ki, onların qoyduğu kapitalı şirkət necə səmərəli idarə edir? Yəni, bu kapitallardan səmərəli formada necə istifadə edir, inkişaf edir, böyüyür? Birinci, bunu görmək istəyirlər. İkinci, şirkətin aktivlərinin, deyək ki, keçən illə müqayisədə hansı formada olması, artıb və yaxud da azalıbsa da bunun səbəbləri. Üçüncü, şirkətin öhdəlikləri. Əgər öhdəlikləri artıbsa bunun səbəbləri. Xüsusilə də təsisçilər burada nəyi görmək istəyirlər? Məsələn, şirkətin öhdəliyi arta bilər. Birinci, deyək ki, şirkət özünü inkişaf elətdirmək istəyir, yeni proyektlər götürmək istəyir. Gedir, kredit alır bankdan. Bir də var ki, şirkət özün tamamilə, belə deyək də, öz işçilərinin maaşlarını ödəyə bilmir. Artıq, belə deyək də, bankrot səviyyəsinə, iflas səviyyəsinə gəlib çıxıb və bu halda gedir bankdan kredit alır ki, işçilərin maaşını versin. Bu artıq, shareholder artıq belə halda bir siqnal qəbul edir ki, bəli, bu şirkətin gələcək dövrlərdə, belə deyək də, uzun müddətli inkişafı artıq müəyyən dərəcədə risk altına atılmış olur. Başqa bir məsələ, shareholder təbii ki, görməlidir ki, şirkətin, məsələn, profit loss statementinə baxanda onun profiti nə qədərdir, gəlirlik qabiliyyəti nə qədərdir ki, gələcəkdə rahat bir formada dividend ala biləcək, yoxsa yox. Trade contacts. Trade contactslardan danışarkən, əsasən burada customer və supplierlərdən danışırıq. Yəni, bizim, deyək ki, müştərilər və təchizatçılar. Təsəvvür edək ki, biz bir şirkətdən gedib kreditlə mal material alırıq. Bunu alırıqsa, biz özümüzdə bir şirkətik, bunu alarkən həmin şirkət nə edəcək? Bizim maliyyə hesabatlarına mütləq baxacaq. Səbəb nədir? Maliyyə hesabatlarına ona görə baxacaq ki, baxıb görsün ki, bu şirkətin gələcəkdə öz borcunu ödəmə qabiliyyəti hansı yerdədir.
Və yaxud da əks tərəfdən düşünək. Biz bir supplier-ıq, kreditlə mal material satırıq. Bu halda müştərilər, yəni customer-lar bizim maliyyə hesabatlarına baxacaq. Bunun bir neçə səbəbi ola bilər. İlkin səbəb, məsəl üçün, bunu deyə bilərik ki, customer maraqlıdır ki, görəsən bizim şirkət öz fəaliyyətini necə davam elətdirir. Yəni, əgər düzgün rəqabət qabiliyyətli bir bazar iqtisadiyyatından danışsaq, bir şirkətin satışlarının günbəgün artması, il və il artması onu göstərir ki, şirkətin satdığı mal materiallar keyfiyyətlidir. Və customer da bunu onun profit loss statementində görür ki, bəli, bu şirkət hər il satışları artırır. Deməli, gedib həmən şirkətin mallarını çox rahat bir formada ala bilər ki, artıq keyfiyyət var, davamlı olaraq həmən o təsisatçı ilə işləyə biləcək. Digər bir məsələ, employees, şirkətin işçiləri. Maraqlıdır, şirkətin işçiləri şirkətin maliyyə hesabatlarına niyə baxır? Əvvəlcə belə bir məsələ deyə bilərik ki, əslində şirkətin işçiləri özünün belə deyək də gələcəyin bu şirkətdə hansı formada görməli olduğu üçün baxır maliyyə hesabatlarına. Necə? Məsələn, baxır maliyyə hesabatlarına ki, 2018, 2019, 2020-ci illərdə bu şirkət hər il müəyyən dərəcədə dəyər itirir. Şirkət ilbəil daha çox lossa düşür. Şirkətin cash balansı ilbəil azalır və bu artıq həmin o işçi üçün bir siqnaldır ki, gələcəkdə bu şirkətdə belə deyək də işləmə ehtimalı biraz azalır. Digər bir haldan baxa bilərik bu məsələyə. Deyək ki, işçi əvvəlcə işə qəbul olunanda onunla belə bir müqavilə imzalanıb ki, sən müəyyən dərəcədə bir maaş alasan, məsəl üçün deyək 500 manat maaş alasan, ilin sonu gələcək. İlin sonunda əgər şirkətin profit loss statementində profit görsənərsə, yəni şirkət mənfəətdə çıxarsa, onda il ərzində aldığın deyək ki, əmək haqqının 10 qatı qədər bonus alsan. Bu əvvəlcədən işçi ilə razılaşdırılır. İşçi də əvvəlcə razılaşır ki, okey, maliyyə hesabatları deyək ki, baxır görür ki, 2018-19-da bu şirkət profit qazanırdı. İndi 2020-ci ildə də mən bu şirkətdə işləyərəm. Deyək ki, 500 manatlıq əmək haqqına razı olaram. Böyük ehtimal şirkət profit qazanacaq və oradan mən bonus alacağam. 10 qat bonus əldə edəcəm. Amma məsələ bu olur ki, bir müddət keçəndən sonra işçi baxır görür ki, 2020-2021 deyək ki, 2022 gəldi və bu şirkət ilbəil belə deyək də geriləyir. Yəni loss əldə edir. Heç bir profitə çıxmır. Artıq bu da nə deməkdir işçi üçün ki, işçi artıq böyük ehtimal öz fəaliyyətin həmin iş yerində, həmin müəssisədə davam etdirməyəcək. Digər bir məsələ government. Dövlət və dövlət qurumları deyək də necə maraqlıdır bir şirkətin maliyyə hesabatlarına baxmaqda. Xüsusilə də məsəl üçün deyə bilərik dövlət statistika komitəsi. O əgər ümumi daxili məhsulla bağlı bir hesablama aparırsa, böyük ehtimal şirkətlərin maliyyə hesabatlarına baxacaq. Və həmin maliyyə hesabatlarına baxıb proqnoz edib ümumi daxili məhsulu çıxardacaq və belə deyək də dövlətdə yuxarı rəhbərliyə, xüsusilə də Nazirlər Kabinetinə məsəl üçün report eləyəcək, məruzə eləyəcək ki, ümumi daxili məhsul bu qədərdir. Və dövlət də həmin ümumi daxili məhsulun dəyərinə əsasən müəyyən iqtisadi qərarlar qəbul edə bilər. Financial analyst, maliyyə analitikləri və yaxud da buna bəzən biz maliyyə müşavirləri deyirik. Onlar nə edir? Onlar şirkətlərin maliyyə hesabatlarını analiz edirlər. Deyək ki, bir nəfər bir investordur. O, bir şirkətin səhmlərini alıb orada shareholder olmaq istəyir. Amma məsələ budur ki, həmin o investora biz şirkətin maliyyə hesabatlarını göstərəndə o böyük ehtimal orada nəsə başa düşməyəcək. Çünki bir əcnəbi dili öyrənmək üçün biz nə edirik? Gedirik kursa və yaxud özümüzü inkişaf elətdiririk, bir müəllim yanına gedirik. Mühasibatlığın da əlbəttə ki, öz dili var. Yəni, orada yazılanların mənasını bilməyəndən sonra artıq o məlumatları bizə versələr də belə, biz onun, belə deyək də, dilin başa düşməyəndən sonra o şirkətlə bağlı hər hansı bir rəy bildirə bilmərik. Ona görə nə edirik? Gedirik həmən bu maliyyə analitiklərinin yanına, onlara müraciət edirik ki, mən bir şirkətin səhmlərini almaq istəyirəm, amma düşünürəm ki, burada risk məsələsi minimum olsun, mənim belə deyək, qoyduğum kapitalın batma ehtimalı az olsun və mütəmadi olaraq o şirkətdən dividend əldə edəyim. Həmən bu maliyyə analitikləri də öz analiz elədikləri şirkətlərdən bizə məsləhət verə bilərlər və yaxud da bizim təşrif elədiyimiz bir şirkət varsa gedib onun maliyyə hesabatlarını belə deyək də analiz edə bilərlər və bizə bir rəy bildirə bilərlər ki, bəli, biz əgər bir A şirkətinə, bir A MMC-yə hal-hazırda kapital yatırtsaq, böyük ehtimal vaxtı-vaxtında dividend əldə eləyəcəyik və bizim qoyduğumuz pulun batma ehtimalı da az olacaq. 7-ci, Taxation Authority. Məsələn, buna misal göstərə bilərik bizdə dövlət vergi xidməti. Vergilər nə edirlər? Məsələn, şirkətlərin maliyyə hesabatlarına daim nəzarət edirlər
Burada bir neçə səbəb ola bilər. Məsəl üçün, mənfəət vergisi ilə bağlı. Baxır ki, şirkətin mənfəəti nə qədərdirsə, mənfəətindən bəlli bir qədər mənfəət vergisi verməlidir. Deyək ki, 20% mənfəət vergisi verməlidir. Onda nə edirlər? Hesablayırlar ki, məsəl üçün, bir şirkət il ərzində nə qədər mənfəətdə olub və faktiki olaraq dövlətə ödədiyi vergi nə qədərdir? Və orada xüsusilə də hər hansı bir vergidən yayılma hallarının qarşısını almaq üçün bir audit komitəsi göndərə bilər dövlət vergi xidməti ki, məsələn, gedin bu şirkəti yoxlayın, niyə göstərilən, deyək ki, mənfəətdən az ödəyiblər, çox ödəyiblər və s. Başqa bir məsələ ola bilər nə? Məsələn, bizim mənfəət sənəd haqqında hesabatımızda satışlara və satın almadakı rəqəmlərə baxıb qərar qəbul edə bilərlər ki, biz nə qədər ƏDV ödəməliyik, əlavə dəyər vergisi ödəməliyik. Bu da təbii ki, dövlət vergi xidməti bu məsələlərdə də bir müəssisənin maliyyə hesabatına baxmaqda çox maraqlıdır. The providers of finance. Xüsusilə də bura nəyi misal göstərə bilərik? Bank və ya bank olmayan kredit təşkilatları. Deyək ki, şirkətin bir neçə proyekti var və o proyektləri maliyyələşdirmək üçün belə deyək, banka müraciət edir. Banka müraciət edəndə bankdakı kredit mütəxəssisi şirkətin hansı məlumatlarına baxmalıdır. Xüsusilə də şirkətin mənfəət zərər haqqında hesabatına, balans hesabatına, pul axını haqqında hesabatına mütləq baxmalıdır. Baxıb həmin o kredit mütəxəssisi belə deyək, hansı məlumatları əldə edir. Əvvəlcə baxır şirkətin mənfəət zərər haqqında hesabatına, orada məlumat əldə edir şirkətin gəlirliyini ölçmək istəyir ki, bu şirkət okey, biz bu şirkətə deyilmiş, deyək ki, 300 minlik krediti ayırsaq, vaxtı-vaxtında öz borc öhdəliklərini bağlaya biləcəyini. Bu birinci. İkinci, şirkətin davamlı olaraq, məsəl üçün, şirkət müraciət edir ki, mən 10 illik kredit istəyirəm. Kredit mütəxəssisi analiz eləməlidir ki, bu şirkət davamlı olaraq 10 il müddətində bazarda qala biləcəyini. Onu analiz edir. Üçüncü analiz edir, şirkətin gəlirləri və öhdəlikləri arasındakı fərqi. Məsələn, deyir ki, bu şirkətin illik gəliri 50 min manatdır və illik öhdəlikləri 40 min manatdır. Deməli, yerdə 10 min manatlıq bir hissə qalır ki, artıq kredit mütəxəssisi elə bir analiz eləməlidir ki, bu şirkət aylıq götürdüyü kreditin faizini ödəyə biləcək yoxsa yox. Digər bir məsələ, şirkətin balans hesabatına baxar və balans hesabatına baxıb oradakı mövcud aktivləri dəyərləndirə bilər ki, deyək ki, şirkət deyir ki, müəssisə deyir ki, məsəl üçün müəssisə rəhbərliyi deyir ki, mən 300 min dollarlıq kredit almaq istəyirəm və bunun müqabilində şirkətin müəyyən aktivlərin, deyək ki, əsətlərin girov qoyarsam. Həmin o girovları qiymətləndirməlidir ki, görək ki, riski minimum almaq üçün. Yəni, bank istənilən halda riski minimum alır ki, sabahları bu şirkət batsa, öz fəaliyyətini davam elətdirə bilməsə, həmin o girov qoyduğu əsətləri, deyək şirkətin binası var, maşını var və s. ekvipmentləri var, dəzgahlar var və s. bunları satandan sonra bank orada yəni riski azaltsın, öz pulunu götürə bilsin. Və sonuncu maliyyə hesabatının istifadəçisi publikdir. Publik deyərkən nəyi nəzərə almalıyıq? Bunlar elə bir şəxslərdir ki, şirkətlə birbaşa əlaqələri yoxdur. Yəni, burada göstərdiyimiz 8 bəndin heç birinə uyğun deyirlər. Sadəcə olaraq, belə deyək də, cəmiyyətin şirkət haqqında mövqeyindən söhbət gedir burada. Bəs bir cəmiyyət, bir cəmiyyətdəki insanlar şirkətin maliyyə hesabatlarına niyə baxsınlar? Bunun bir neçə səbəbi ola bilər. Məsəl üçün, birinci səbəb belə deyə bilərəm ki, baxır şirkətin maliyyə hesabatlarına, görür ki, bu şirkət davamlı olaraq inkişaf eləyir, deyək ki, gəlirli qabiliyyəti yüksəkdir və bazarda uzun müddət tab gətirəcək, uzun müddət bazarda qalacaq. Bu o deməkdir ki, bir şirkət nə qədər uzun müddət çalışarsa, öz fəaliyyətini davam elətdirərsə, genişlənərsə, müxtəlif proyektlər udarsa, deyək ki, hamısını qazanır və o proyektlərini işləyirsə, o deməkdir ki, həmin o bölgədə, həmin o şəhərdə işsizliyin dərəcəsi aşağı olacaq. Yəni, bir ərazidə nə qədər biznes müəssisələrinin sayı çox olarsa və biznes müəssisələr öz fəaliyyətlərini inkişaf elətdirərsə və davam eləyərlərsə, orada öz fəaliyyətlərini davam elətdirərlərsə, bu o deməkdir ki, işsizlik, yəni unemployment rate minimum dərəcəyə gələcək. Başqa bir halda necə baxa bilərik? Təsəvvür eləyin bir neft şirkəti, platformada fəaliyyət göstərir, oradan neft çıxardır, düzdürmü? Və bir insan baxır görür ki, deyək ki, bu neft şirkətinin illik satışları artdıqca Xəzər dənizinin sularının canlı orqanizmi məhv olur. Deyək ki, neft çıxardır və neft çıxardığı vaxtda həmin platformanın ətrafını təmizləmir, həmin orada Xəzər dənizinin sularını təmizləmir və bu da nə edir? Xəzər dənizinin canlı aləminin məhvinə gətirib çıxardır. Bunun üçün nə edirlər? Bu məsələni işıqlandırırlar. Deyək ki, hansısa bir saytlarda falan yazırlar ki, deyək ki, bir A şirkətinin neft şirkətidir, satışlarının 2018-ci ildən 2020-ci ilə qədər artması Xəzər dənizinin sularının kəskin sürətdə çirklənməsini gətirib çıxardır. Və bu da nə edir? Həmin o müəssisə bir növ özünə bir, belə deyək də, bir dərs götürür, gedir
bundan sonraki öz fəaliyyətində və yaxud da indi Xəzər dənizində onun platform ətrafındakı suları təmizləyir və bu da belə gətirib çıxardır ki, artıq ekologiyanın qorunmasına gətirib çıxardır. Deməli, cəmiyyət maraqlıdır ekologiyanın qorunmasında. Cəmiyyət maraqlıdır həmin o ərazidə işsizlik səviyyəsinin minimuma düşməsində. Düzdürmü? Burada göstərilən 9 user qruplarından, maliyyə sabahlarının və maliyyə informasiyalarının belə deyək də, istifadəçilərinin hamısının ayrı-ayrılıqda öz maraq dairələrini qeyd elədi. Çox sağ olun, təşəkkür edirəm diqqətinizə görə.